çocuk haşlayan, yani nerede haşlasayım? 2016'da ameliyat olmuştum. 5 dedi pensiyon aldım. Noyabın 14'ü pensiyonu kesildim. Kanalımıza müraciət edən Cəlilabad rayon Uzuntepe kənd sakini İlqar İsayev bildirir ki, o 2016-cı ildə mədəsindən əməliyyat olub və ona bunun üçün də pensiya təyin edilib. O 5 ildir pensiya aldığını, lakin ötən il noyabr ayından onun pensiyasının kəsildiyini deyir. Bundan əlavə olaraq isə şəkər xəstəliyinin də ayağında çürümə verdiyini qeyd edir. Heç bir yerdən gəliri olmayan şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Nerede hastasın? 2016'da ameliyat olmuştum. 5 dedi pensiyon aldım. Noyabın 14'ü pensiyonu kesildim. Bundan hal hazırda ben sənətlerim de hazır getdim Bakı'dan özel aldım. Geldim de 2 defa yatmışam. Vermişam üstüne, Gülsün beni fırladır. 2 defa gönderir deyip yanına deyip ki imtina gelir. Bana bir haber eləmir. Ben xayiş edeyim sizden beni işıqlandırasınız. Ayağımda şeker, dırnağları düşürüyüp gelirim daha. Ben ne edeyim? Karnımda da aparsın, aparsın. Ben ne edemeliyim yaxşı? Bir böyle yayla aşağıda mənə bak. Xəstiyəm, başına dönüm. Kanalım olursa bunu uyumlandırır, sizden xayiş edeyim. Başına dönüm. Yaşayışıma da bakın buradan. Küskün diyeyim daha. Yaşayışım budur ben. Özüm de şeker xəstəsi. Dırnağlarım çöyük. Ben ne edemeliyim? Derman atıyam. İnsulin veriyam. Deyil başlı tüy kanımda laxtalanma gedir. Kalyamil çabalayacağım. Az ziyanında problem var. Verem. Öz kürektir kalyam boğulama yıkanama. İmkanım yok. Boşluğum var. Benim işim var. Kanal onu için beni yönlendim. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, əlilliyin qiymətləndirilməsi üçün ilk növbədə tibb müəssisəsi tərəfindən əlillik alt sisteminə göndəriş daxil edilməlidir. Cəlilabad rayon sakini İsayev İlqar Əlhüseynoğlunun əlillik müddəti ötən ilin noyabr ayında başa çatsa da, sonrakı dövrdə onunla bağlı tibb müəssisəsi tərəfindən alt sistemə göndəriş daxil edilməyib. Həmin göndərişin daxil edildiyi halda İlqar İsayevə əlilliyin təkrar qiymətləndirilməsi aparılacaq və müvafiq qərar veriləcək.